Vətəndaş cəmiyyəti deyiləndə biz nə nəzərdə tuturuq, necə başa düşürük? Bəzən bu vətəndaş cəmiyyəti deyəndə çox dar mənada nəzərdə tutulur, yəni qeyri-hökumət təşkilatı kimi nəzərdə tutulur və bəzən də bu belə deyək, manipulyasiya olunaraq ya düzgün istiqamətə təqdim olunmayaraq hökumət əleyhinə bir qurum kimi təqdim olunur. Əslində vətəndaş cəmiyyəti deyərkən biz gəlir gətirmə məqsədi olmayan, insanların könüllü surətdə birliyi olan bir qurum nəzərdə tutulur, bir birləşmə nəzərdə tutulur. Bu nəyə dayanır? Həm Azərbaycan Konstitusiyasına görə birləşmə azadlığına dayanır, həm də beynəlxalq konvensiyalara olan birləşmə azadlığına dayanır. Yəni Azərbaycan dövləti də onlar qarşısında, beynəlxalq qurumlar qarşısında öhdəlik götürüb və bu təminatı həyata keçirilir. Bu azadlıqlara dayanaraq vətəndaşlar birləşərək qeyri-kommersiya məqsədi ilə fəaliyyət göstərirlər. Cəmiyyətin inkişafına töhfə verirlər. Burada bu fəlsəfi yanaşmaya görə biz burada ayırmalıyıq. Yəni dövlət sektoru var biznes sektoru, bir də var vətəndaş cəmiyyəti sektoru. Yəni vətəndaş cəmiyyəti deyəndə çox geniş məna nəzərdə tutulur. Burada yəni həm qeyri-hökumət təşkilatları ola bilər, həm həmkarlar ittifaqı ola bilər, həm ayrı-ayrı assosiasiyalar ola bilər, həm media sektoru ola bilər. Hətta bu fəlsəfi yanaşmada bəzən bu vətəndaş cəmiyyətinə geniş baxanda onun içərisində siyasi partiyalar da nəzərdə tutula bilər. Çünki siyasi partiyaların da gəlir gətirmə məqsədi yoxdur. Sadəcə olaraq siyasi partiyalar hakimiyyət uğrunda mübarizə apardığı üçün əslində bunun ayrılması daha doğru olar. Və mən hesab edirəm ki, əslində dünyanın inkişaf etmiş ölkələrində, həm də cəmiyyətlərində vətəndaş cəmiyyəti deyərkən dövlət burada münasibətlərini öz pozitiv və neqativ öhdəliklərinə görə müəyyənləşdirir. Yəni əslində dövlətin neqativ öhdəliyi odur ki, o birləşmə azadlığını tanıyır, ona təminat verməlidir və insanların fəaliyyətinə müdaxilə etməməlidir. Yəni onların hüquqlarını bu və ya digər şəkildə məhdudlaşdırılmamalıdır. İndiki Azərbaycanda bunu təəssüflər olsun ki, qeyri-hökumət təşkilatları haqqında qanun vasitəsilə məhdudlaşdırılıbdır. Yəni əslində Konstitusiyada və beynəlxalq konvensiyada bu azadlıqlar verilirsə, ona əlavə qanun gətirilirsə, spesifik qanun, bu deməkdir ki, müəyyən məhdudiyyətlər yaradılır. Biz baxsaq normal inkişaf etmiş ölkələrdə, misal üçün götürək Almaniya Federativ Respublikasında, orada fəaliyyət üçün sən mütləq qaydada birləşib gedib hansısa bir dövlət qurumuna müraciət edib qeydiyyatdan keçmək zorunda deyilsən. Sən fəaliyyət göstərə bilərsən. Sadəcə olaraq sən fəaliyyət göstərən zaman hər hansı bir formada maliyyə əməliyyatı həyata keçirdəcəksənsə, bu zaman sən vergidə gedib qeydiyyatdan keçməlisən və artıq orada məlumatını göstərməlisən. Amma sənin bunun üçün mütləq qaydada bir ictimai birlik olaraq hardansa qeydiyyatdan keçmək zorunda deyilsən. Düzdür, Azərbaycanda da yəni sənin qeydiyyatçız fəaliyyətin üçün rəsmi olaraq hər hansı bir formada qadağalar yoxdur. Yəni sən birləşmə hüququna istinad edərək bu fəaliyyət göstərə bilərsən. Sadəcə olaraq qanunun yaratdığı məhdudiyyətlər var ki, sən qeydiyyatdan keçmədən o imkanları əldə etmək gücündə deyilsən, əldə etmək reallığında deyilsən. O nöqteyi nəzərdən də sən bu mərhələləri aşmalısan. İndi biz baxsaq Azərbaycan vəziyyətində təəssüf ki, yəni mövcud olan həm bürokratik əngəllər, həm mövcud olan qanunların düzgün işlənməməsi, yəni düzgün tətbiq olunmaması, eyni zamanda 2013-14-cü ildə tətbiq olunan qanunvericiliyədəki ciddi məhdudiyyətlər faktiki olaraq vətəndaş cəmiyyətinin fəaliyyətini iflic edib, yəni yerli vətəndaş cəmiyyəti, onların fəaliyyəti üçün imkan yaradan belə deyək də, maliyyə resurslarının, fondların da fəaliyyətini faktiki olaraq qadağan edib və böyük əksəriyyət Azərbaycanı tərk edib. Yəni burada dövlət özü üzərinə öz öhdəliyini icra etməlidir. Konstitusiyada təsbit etdiyi və dövlət yetkililəri Azərbaycan vətəndaşlarına verdikləri vədlərdə ki, qanunun icrasına təminat baxımından prezident and içib və qanunun icrasında bütün hüquqi qaydalara əməl edəcəyini bəyan edib. Buna görə də vətəndaşların bu birləşmə azadlığını təmin edən belə deyək, öhdəliklərini icra etməlidir dövlət. Eyni zamanda buna mane olan dövlətin neqativ öhdəliyindən doğan o məhdudiyyətləri aradan qaldırmalıdır. İkinci bir baxımdan dövlət pozitiv öhdəlikləri olaraq vətəndaş cəmiyyətinin fəaliyyəti üçün istər mühitində, istərsə də belə deyək, hüquqi baxımdan bazasında yaxşılaşmalar həyata keçirilməlidir. Yəni misal üçün qeyri-hökumət təşkilatı haqqında qanun ümumiyyətlə olması
lazım deyil. Amma bizdə indi faktiki olaraq qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyi yaradıldı. Yəni əvvəllər bu şura idi, bu bir növ formal da olsa müstəqil qurum. İndi artıq dövlətin bir sektoru yaradılıb və bu birbaşa dövlət siyasəti kimi qeyri-hökumət təşkilatlarının fəaliyyətini tənzimləyirlər. Artıq təkcə qanunla məhdudlaşma yaratmayıblar. Dövlət həm də birbaşa agentlik yaradaraq vətəndaş cəmiyyətinin fəaliyyətinə müdaxilədə bulunur. Yəni bunun özü artıq ciddi problemlər yaradır. Başqa bir baxımdan pozitiv öhdəlik olaraq dövlət əslində vətəndaş cəmiyyətinin fəaliyyətində necə imkanlar yarada bilər? O imkanlar yarada bilər ki, dövlət vətəndaş cəmiyyətinin fəaliyyətində təşviq edə bilər. Onun advokasi aparmaq imkanını təşviq etməlidir. Yəni ki, ictimai vəkillik hər hansı bir qanun pozuntusu baş veribsə, vətəndaşın hər hansı bir hüququ pozulubsa və ya vətəndaşın bir sosial inkişafına əngəl yaradan hansısa bir məqamlar varsa, vətəndaş cəmiyyəti üzvləri birləşib bunun ictimai vəkillik kampaniyasını aparırsa, dövlət strukturlarında olan vəzifəli şəxslər və ya bələdiyyə qurumlarında olan vəzifəli şəxslər buna reaksiya verməlidir və bunun müqabilində problemin çözümünə doğru addım atmalıdır. Yəni burada baxış bunun əsası nəyə dayanır? Dövlətin vətəndaş cəmiyyətinə münasibətdə tərəfdaş baxışının olub-olmamasına, yəni dövlət vətəndaş cəmiyyətinə tərəfdaş kimi baxmalıdır. Eyni zamanda bu prosesdə biznes sektoru da vətəndaş cəmiyyətindən ayrıdır, düzdür. Amma biznes sektoru da vətəndaş cəmiyyətinə tərəfdaş kimi baxmalıdır. Çünki biznes sektoru anlamalıdır ki, vətəndaş cəmiyyətinin məqsədi gəlir gətirmir və o buna heç bir halda rəqib deyil bu sahədə. Amma biznes sektoru da öz dayanıqlılığını təmin etmək üçün, biznesin dayanıqlılığını təmin etmək üçün mütləq sosial, iqtisadi, siyasi inkişafa töhfə vermək zorundadır. Yəni cəmiyyətin inkişafına nə qədər töhfə verərsə, o da öz biznesinin marağını o qədər dayanıqlı şəkildə təmin edə bilər. Bunun üçün də yəni inkişaf etmiş ölkələrdə, nəinki Avropa ölkələrində, hətta Şərq Avropa ölkələrində və ya postsovet məkanında olan demokratik inkişafı daha çox bizdən qabaqda olan ölkələrdə artıq bu biznes sektoru, misal Gürcüstanda olsun, Ukraynada olsun, başqa postsovet məkan ölkələrində olsun, hətta Pribaltika ölkələrini demirəm. Yəni artıq vətəndaş cəmiyyətinə tərəfdaş şəklində işləməyə başlayıblar. Onlar o maliyyə qrantlarının ayrılmasını təkcə vətəndaş cəmiyyəti dövlətdən almır və yaxud da ki, beynəlxalq qurumlardan almır. Eyni zamanda da biznes sektorundan ala bilir. Və artıq bugünün trendinə çevrilən sosial sahibkarlıq anlayışının özü də artıq bir növ vətəndaş cəmiyyəti ilə biznes sektorunun ortaq bir prosesidir. Yəni sosial sahibkarlığın məqsədi əslində gəlir gətirmək yox, daha çox öz xərclərini təmin etməklə sosial layihələri həyata keçirmək marağını güdür. Bu nöqteyi nəzərdən də biznes sektoru mütləq qaydada vətəndaş cəmiyyətinin fəaliyyətindən əməkdaşlıq etməlidir. Başqa bir tərəfdən vətəndaş cəmiyyətinin apardığı misal üçün həm dövlət, həm biznes sektoru onun apardığı tədqiqatlara ciddi dəstək verməlidir. Yəni biznes sektoru bilməlidir ki, onu hansı misal üçün də iqtisadi mövzularda hansı proqnozlar edə bilər, iqtisadi mövzularda hansı çətinliklər gözləyir və yaxud da ki, biznesin yaratdığı əlaqələrdə sosial düşüncələr və ya rəylər nədən ibarətdir? Nə kimi trendlər var? Nə kimi çətinliklər gözləyir biznes sektorunu? Cəmiyyətlə ünsiyyətdə və ya müştərilərlə ünsiyyətdə nə kimi dəyişikliklərə yol almalıdır? Bunu vətəndaş cəmiyyətlə bir yerdə elə bilər və yaxud da dövlət vətəndaş cəmiyyətinin tədqiqatlarını nəzərə almalıdır ki, nə kimi çətinliklər var və nə kimi çətinliklərlə bağlı aradan qaldırmaq üçün tövsiyələr var. Bu tövsiyələrə dair dövlət hansı addım atmalıdır? Yəni bütün bunlarda və yaxud da ki, hansısa bir fəaliyyətin, dövlət hansısa bir investisiya layihəsi icra edir. Bu investisiya layihəsinin effektivliyini təmin etmək üçün, onun qiymətləndirilməsi üçün, onun gedişini monitorinq etmək üçün mütləq qaydada vətəndaş cəmiyyəti sektorundan yararlanmaq lazımdır. Onların verdiyi müsbət qiymətləndirmə və ya hesabatlar dövlət tərəfindən nəzərə alınmalıdır. Çünki o dövlətin inkişafı üçün, dövlətin belə deyək, idarə etdiyi cəmiyyətin inkişafı üçün çox mühüm töhfələr verir. O nöqteyi nəzərdən də həm biznes sektoru üçün, həm dövlət sektoru üçün vətəndaş cəmiyyəti olmazsa olmaz tərəfdaşdır. Bunlarsız mümkün deyil. Bunlarsız, yəni burada biznes sektoru da nəzərə almalıdır ki, vətəndaş cəmiyyətsiz biznes sektoru müstəqil ola bilməz. Yəni çünki vətəndaş cəmiyyəti həm də bir ictimai nəzarət funksiyasını icra eləyir. Burada həm qeyri-hökumət təşkilatları vasitəsilə, həm müstəqil media vasitəsilə
dövlətin üzərində bir ictimai nəzarət var. Cəmiyyətin, xalqın ictimai nəzarətini vətəndaş cəmiyyəti vasitəsilə təmin etmək olar. Və biznes sektoru maraqlı olmalı ki, vətəndaş cəmiyyəti güclü olsun. Bunun müqabilində dövlət biznes sektoruna müdaxilə etməsin. Yəni biz əgər bazar iqtisadiyyatını düşünürüksə, bunun əsas təməli nədir? Sərbəst bazar. Sərbəst bazar münasibətləri. Sərbəst bazar münasibətləri üçün də mütləq qaydada dövlətin müdaxiləsinə minimum endirilməsidir. Yəni hökumətin müdaxiləsinin minimum endirilməsidir. Bunun üçün də biznes sektoru %100 belə deyək də, hətta dövlətdən belə öncə maraqlı olmalıdır öz biznesi üçün, öz maliyyə maraqları üçün vətəndaş cəmiyyəti güclü olsun ki, dövlətin ona müdaxiləsində bir balanslama funksiyasının icrasına təminat yaratsın. Bax, bütün bunların hər biri çox aydın şəkildə göstərir ki, Azərbaycanda vətəndaş cəmiyyətinin inkişafına ciddi ehtiyac var. Təbii ki, burada eyni zamanda vətəndaş cəmiyyətinin inkişafında dövlətin həm də təminatı ilə yanaşı, şərait yaratması ilə yanaşı, həm də biznesin strateji olaraq dəstəyi ilə yanaşı, həm də əslində bunların da iştirakı ilə birlikdə vətəndaş cəmiyyətinin professionallığının artırılması çox önəmlidir. Yəni, baxın, Azərbaycanda vətəndaş cəmiyyətinin düzdür, bununla bağlı çoxlu suallar doğur ki, Azərbaycanda vətəndaş cəmiyyəti çox məhdud maraqlar çərçivəsində fəaliyyət göstərir və ya fəaliyyət sahələri çox məhduddur və yaxud da ki, hədəfləri çox məhduddur bəzən. Bəzən bunun üzərində müxtəlif spekulyasiyalar da edilir. Amma bunun obyektiv səbəbləri var. Çünki vətəndaş cəmiyyəti sektoru sərbəst imkanlara malik deyil. Həm mühit nöqteyi nəzərdən, çünki dediyim kimi tərəfdaş görülmür onu, nə biznes, nə dövlət, nə də belə deyək də hüquqi imkanlar baxımından əllərində səlahiyyət yoxdur. Hansısa bir addım atanda və ya hal-hazırki durumda maliyyə resursu əldə etmək istəyir, istər ölkədən xaricdə, istər ölkə daxilində, o anındaca mövcud qanunvericiliyi dövlət müdaxilə edir və bunun qarşısını kəsir. Şərait yaratmaq əvəzinə, hətta onu hansısa bir formada inzibati və cinayət məsuliyyəti ilə təhdid edir mövcud qanunvericilikdə olan məhdudiyyətlər. Bunun nəticəsində belə bir mühitdə professionallıq necə mümkündür? Çünki rəqabət yoxdur ortalıqda. Yəni azad mühit yoxdur ortalıqda. Yəni o zaman inkişaf olur, keyfiyyət göstərmə olur ki, orada mühit var və orada rəqabət var və bu rəqabətin nəticəsində biz keyfiyyət göstəricilərini təmin edə bilir. Yəni əvvəlcə bir kəmiyyət göstəriciləri təmin olunmalıdır ki, bu kəmiyyətin mübadiləsi nəticəsində keyfiyyət göstəriciləri çıxsın ortalığa. Ona görə də bax bu həm də vətəndaş cəmiyyətinin professionallığını azaldır. Vətəndaş cəmiyyətinin professionallığının azaldılması həm də onun dayanıqlığının təminatına ciddi şəkildə əngəl olur. Və bax biz indi düzdür bu neft necə ki Azərbaycanda siyasi idarəetmənin belə deyək də şəffaflığın təminatı nöqteyi nəzərdən, xalqın prosesdə rifahının təminatı nöqteyi nəzərdən və ya ictimai nəzarətin gerçəkləşməsi nöqteyi nəzərdən Azərbaycanda bir növ həm də əngələ çevrilib, baxmayaraq neftdən ölkəyə böyük resurslar gəlir. Çünki neft vasitəsilə güclü hakimiyyət, onu maliyyə resursunu idarə edən güclü hakimiyyət həm də belə deyək, öz hesabatlığından yayınır. Bu pul maliyyəsi vasitəsilə istər daxildəki loyallığı təmin etməklə, istər ölkədən kənarda müxtəlif belə deyək, şəffaf olmayan yollar vasitəsilə bu öz hakimiyyətinə qarşı loyallığı təmin edir. Bunun nəticəsində bax bu neft həm də vətəndaş cəmiyyəti sektorunun inkişafına ciddi şəkildə əngəl törədir. Çünki niyə? Sadə göstərək. Misal üçün, əgər Azərbaycan tipli ölkələrdə əslində, hətta postsovet ölkələrində, yəni yeni yetişən gənclər, xaricdə təhsil alan gənclər özlərini daha çox vətəndaş cəmiyyəti sektorunda tapa bilərdi. Yəni o nöqteyi nəzərdən ki, Azərbaycanda mövcud olan şərtlərdə biznes sektoru çox məhduddur və orada həmin yeni nəsil insanları üçün, düşüncələri üçün çox az sayda imkanları var. Həmin düşüncədə olan insanlar heç də dövlət sektorunda çalışmaq istəmir. Çünki indiki siyasi idarəetmə rejimi altında onlar çalışmaq istəməzlər. Onların üçün ən münbit yer vətəndaş cəmiyyəti sektoru ola bilərdir. Əslində, yəni postsovet məkanında, istər Gürcüstanda, istər tutaq ki, Moldovada, istər Ukraynada, hətta belə deyək də, Ermənistan və Belarusiyada bu dəyişimlərin, yəni cəmiyyətdə olan o siyasi dəyişimlərin arxasında həm də vətəndaş cəmiyyətinə yeni nəfəsin, yeni düşüncəli insanların, xaricdə təhsil almış, sahə üzrə ixtisaslaşmış insanların gəlişi öz töhfəsini vermiş oldu. Azərbaycanda isə bu gəlişin imkanları məhduddur. Çünki qadağalar var, risklər var və inkişaf üçün heç bir mühit yoxdursa, onlar özlərini burada tapa bilməzlər. Tutaq ki, neftin yaratdığı beynəlxalq korporasiyalarda BP kimi və ya başqa şirkətlərdə özlərinə belə deyək də, həm iş mühiti baxımından daha uyğun yer tapırlar, həm də maliyyə əldə etmə nöqteyi nəzərdən, fərdi karyeraların inkişafı nöqteyi nəzərdən özlərinə daha bir
məhdud imkan tapırlar. Bu isə həm də cəmiyyətin ictimai, siyasi inkişafına neqativ mənada çox ciddi təsir göstərir və nəsil dəyişiminin özündə də çox ciddi məhdudiyyətlər yaradır. Hal-hazırda biz, misal üçün, bir təşkilat olaraq yeni nəslin vətəndaş cəmiyyəti aktivitetəsinə qoşulması ilə məşğuluq. Amma burada da ciddi bu mühitin olmaması, belə deyək də, qanunvericilikdə olan məhdudiyyətlər o keyfiyyətin artırılmasında xeyli məhdudiyyət yaradır. Xaricdə təhsil almış, daha professionallaşmış şəxsləri bu prosesə qoşmaq üçün bizim onlara, belə deyək də, verəcək imkanlarımız, təkliflərimiz çox real deyil. Yəni, faktiki olaraq mümkünsüzdür. Bu baxımdan da biz bu keyfiyyət dəyişimində, yeni nəslin prosesə qoşumunda çox təəssüf olsun ki, potensialımıza uyğun sürətlə getmirik. Daha ləng sürətlə gedir. Əslində, bizim potensial daha yüksək sürətlə bunu aparmağa imkan. Ona görə də bu məsələdə dövlət yetkililəri bu fikirdən daşınmalıdır. Vətəndaş cəmiyyəti özünə partnyor görməli, real partnyor görməli. Onun hesabatlarını, onun tədqiqatlarını real qiymətləndirməlidir. Sorğularına cavab verməlidir. Müzakirələrində qoşmalıdır, ictimai müzakirələrdə, istər qanunvericiliyin qəbulunda, istər digər addımların atılmasında. Bunun nəticəsində dövlət vətəndaş cəmiyyətinə yəni bir tərəfdaş kimi baxmalıdır və öz pozitiv və neqativ öhdəliklərini həyata keçirməlidir. Biznes sektoru da öz bizneslərinin gələcəyini düşünürlərsə, dayanıqlığını düşünürlərsə, yəni cəmiyyətin inkişafına töhfə verməlidirlər. Vətəndaş cəmiyyətinə əməkdaşlıq etməlidir. Qorxmalı deyirlər. Düzdür, indiki şəraitdə siyasi nədənlərdən qorxurlar ki, mən birdən vətəndaş cəmiyyətində işləsəm, dövlət deyər, sən siyasətə qarışırsan və mənim biznesimə müdaxilə edər. Bu faktorlar ciddi surətdə öz təsirini göstərir. Amma başa düşmək lazımdır ki, müxtəlif formada heç siyasi mövzular olmasın. Digər cəmiyyətin inkişafına təsir edən sosial mövzularda belə heç olmasa biznes sektoru müəyyən mənada bir dəstək verməlidir ki, cəmiyyət nə qədər inkişaf etmiş olarsa, nəticə etibarilə də onların biznesinin dayanıqlı o şəkildə təmin etmiş olar. Vətəndaş cəmiyyəti də öz, belə deyək də, capacity building deyilən, yəni beyinlərinin inkişafını təmin edən, imkanlarını təmin edən və onu artıran, belə deyək, yeni nəslin bacarıqlarının yüksəlməsinə yönəlik addımlar atmalıdır ki, bu prosesin dayanıqlığını təmin etsinlər. Yeni nəsli prosesə qoşmalıdırlar ki, bu prosesin davamlılığını təmin etmiş olsunlar. Və bütün bunların hər biri cəmiyyət üçün lazımdır və sadə vətəndaşlar da, xalq da başa düşməlidir ki, vətəndaş cəmiyyəti bilavasitə onların təminatçısıdır. Yəni, vətəndaşla dövlət arasında münasibətlərdə əsas rolu həm də vətəndaş cəmiyyəti oynayır. Onun problemini dövlət qarşısına qaldırır. Dövlətin etdiyi fəaliyyətlə bağlı o nəzarət edir, ictimai nəzarət və vətəndaşı məlumatlandırır bundan. Bax, bu xalq, yəni həm seçilən hakimiyyət və seçici arasında münasibətlərdə vətəndaş cəmiyyəti ciddi rol oynayır. Həm də, belə deyək, hər bir vətəndaşın inkişafı üçün və eyni zamanda dövlətin inkişafı üçün vətəndaş cəmiyyətinin önəmi çox əhəmiyyətlidir və buna görə də biz bu prosesdə öz töhfəmizi verməliyik. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.